4 il azadlıqdan məhrum edilən AXCP Gənclər Təşkilatının üzvü Fuad Əhmədlinin 26 dekabrda Karsa salındığı bildirilir. 4 il azadlıqdan məhrum edilən AXCP Gənclər Təşkilatının üzvü Fuad Əhmədlinin 26 dekabrda Karsa salındığı bildirilir. Dünən axşam almışam xəbəri, yəni orada görüşdən gələn bir nəfər xəbər gətirib ki, aparıblar üstə kas veriblər, belə bir söz olub ki, amışam belə hallarda qabacadan nəsən bir əhanə hazırlayırlar, bir təxribat edirlər, ondan sonra edirlər. İndi isə gözlənilmədən elə heç bir şey olmayıb, yəni son 2-3 gündə aparıblar. Mən də belə güman edirəm ki, bu onunla bağlıdır, bu mənim buradakı fəaliyyətimlə bağlıdır. Ona görə ki, dünənki tədbirdəki çıxışınız mı və yaxud da ki, o tədbiri təşkil edir? Ola bilər, dünənki tədbirdəki çıxışım, sonra oradakı müəyyən insanların ona daxil olunması, onlar bilirlər ki, o faktları mən bilirdim, ona görə o adamların adı ona salınıb, 16-cı cəza çəkmə müəssisəsindən və penitensiar xidmətdən. Sonra mən penitensiar xidmətdə qəbuldə olanda, bu faktların bəziləri mən demişdim orada ki, bax belə faktlar var, orada dəhşətli korrupsiya faktları, işgəncə faktları. Ola bilsin ondan bir yandan narahat olmuşdular, bir yandan da adlarının ora salınmağı, hesabata salınmağı bilirlər ki, bu iş belə də deyilməyəcək. Ona görə indidən yəqin ki, bu mənə xəbərdarlıqdır ki, mən dilimi dinç qoyum. Çünki artıq mənə belə xəbərdarlıqlar olunub ki, dilimi dinç qoyum, olmasa yaxşı olmayacaq. Bu kərsələ yəqin ki, ilk variantdır. Mən də dilimi dinç qoymaq fikrim yoxdur. Bugün yəsəm, çox 99% bugün Elçin bəy gedməlidir olaraq, əkili Elçin Sadırov. Çünki Əfqanın da məhkəməsi olmalıdır, içəri daxili məhkəməsi də, o zon daxili. Bəli, bəli. Əgər bugün olsa, bugün gedəcək, yox əgər sabah olsa, sabah gedəcək. Çox güman ki, bugün olacaq. Ondan sonra Elçin bəydə kifayət qədər məlumat olacaq. Yəni, o qarşıda da olsa, görüşəbilər o. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov deyib ki, Fuad Əhmədliyə qarşı hər hansı qəzəbdən söhbət gedə bilməz. Fuad Əhmədli 2016-cı il avqustun 18-də saxlanıb Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə yaydığı məlumata görə Fuad Əhmədli Azərfon məhdud məsuliyyətli cəmiyyətdə çalışdığı müddətdə abonentlərin şəxsi məlumatlarını üçüncü şəxsə ötürüb. Bildirilib ki, Fuad Əhmədlinin mənzilində axtarış zamanı din xadimi Fətullah Gülənin çıxışlarının olduğu kitablar, CD disklər tapılıb. Fuad Əhmədli Cinayət Məcəlləsinin 302-ci və 308-ci maddələri ilə ittiham edilir.